Sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu, yağmursuz olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə səhər bəzi yerlərdə zəif duman gözlənilir. Mülayim cənub-qərb küləyi gündüz güclü, şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-20, gündüz 21-24, Bakıda gecə 17-19, gündüz 21-23 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 751 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 55-60% olacaq. Azərbaycanın rayonlarında gözlənilən hava şəraitinə gəlincə, bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Bəzi şimal və şərq rayonlarda intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gündüz əksər rayonlarda əsasən yağmursuz, səhər bəzi yerlərdə duman, qərb küləyi ayrı-ayrı yerlərdə arabi güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 23-28, dağlarda gecə 8-13, gündüz 13-18 dərəcə isti təşkil edəcək.